Gece gündüz yatan insanlardan ibarət kənd aşkar olunub, kənddə yuxu epidemiyası yayılıb. Qazaxıstanın Akmola vilayətinin Kəlaçı kəndinin sakinləri cənnətin içində cəhənnəm yaşayır. Kənddəki evlərin sayı 200-dən 50-yə enib. Ərazinin ətrafındakı evlər sakinlər tərəfindən tərk edilib. Səbəb isə yuxu xəstəliyidir. Diaqnozu qoyulmayan bu xəstəliyə görə hər yerdə yatan insan görmək mümkündür. Həmçinin bu xəstəliyə hər kəs yoluxmur. Bəzi ailələrdə hamı yatmışkən ailənin digər üzvlərindən biri ya ikisi oyaq qalır. 2013-cü ilin mart ayından başlayan bu yuxu epidemiyası dünyaca məşhur alimlərin bölgəyə axın səbəbi olub. Araşdırmalar nəticəsində gün içində qəflətən gələn yuxunun səbəbi aydın olmayıb. Bəzən günlərcə davam edən bu yuxu epidemiyasına yaxalanan sakinlər oyandıqda heç nə xatırlamadıqlarını söylüyor. Yuxu xəstəliyi sadəcə Kəlaçı kəndində olur. Xəstəliyə Sovet dövründə kəndin xaricində yerləşən uranium şaxtalarından sızan qazın səbəb olduğu deyilir. Yuxu dərinliyi deyilən bu xəstəlik şaxtanın bağlanmasından 30 il sonra meydana çıxıb və alimlər xəstəliyin səbəbini 30 il sonra meydana çıxıb.